Milli vəkil, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Gənirə Paşayevanın vəfatı ilə bağlı türkəli tanınmış şair, Türk ədəbiyyatı vəqfinin başkanı Sərhəd Qabaqlı sosial şəbəkə hesabında qeyri-adi paylaşım edib. O illər öncə Gənirə xanımın ona öz arzusunu dilə gətirdiyini bildirib. Qıymətli qardaşım, Keşkə Vəqifdəki Xocalı anma günündə mənə Ağbəy Xocalını alağ, Allah həmin gün mənim canımı alsın deməsəydin deyə kobaqlı yazıb. Şair bununla Gənərə xanımın özünü Xocalıya qurban dediyini xatırladıb. Sosial şəbəkələrdə isə bu heyranlıkla qarşılanıb və Gənərə xanımın vətəni nə qədər sevdiyi, bu arzunun necə içdən dediyi və Allahın bunu qəbul etdiyi haqqında rəylər paylaşılmaqdadır. Qeyd edək ki, Gənərə Paşayeva ordumuzun antiterror tədbirlərindən Ədə Qarabağdakı separatçı terrorçuların tam təslim olunduğunu elan etməsindən 3 gün sonra 23 sentyabrda koma vəziyyətində mərkəzi klinik xəstəxanaya yerləşdirilmişdi. 28 sentyabrda Qarabağdakı qondarma qurumun özünü buraxdığı və ordumuzun Xocalıya girdiyi gün vəfat etdi. Xoşdur, Xoş Ərəs. Allah bu günləri bizə qismət elədi, xoşbəxtdir. Allah şəhidlərimizə rəhmətləsin.